Ölkəmizdə kənd təsərrüfatı məhsullarının xarici bazarlara çıxarılması üçün məqsədyönlü addımlar atılır. Görülən tədbirlərin nəticəsidir ki, ixrac olunan məhsulların həcmi ilbəil il artır. Hazırda mövsümi meyvələr Müstəqil Dövlətlər Birliyinə daxil olan ölkələrin bazarlarına respublikamızın şimal qapısı sayılan Xaçmazdan yola salınır. Hazırda biz Yalama gömrük postunun ərazisində, ölkəmizin müxtəlif rayonlarından da yetişdirilən kənd təsərrüfatı məhsulları öncə yığılaraq qablaşdırılır. Daha sonra bura gətirilərək, xüsusi vaqonlar vasitəsilə MDB bazarlarına yola salınır. Hazırkı dövrdə MDB ölkələrinə daha çox xurma ixrac edilir. Fermerlər bildirir ki, bu il xurmanın həm məhsuldarlığı boldu, həm də keyfiyyəti yüksəkdir. Xarici bazarlardakı qiymət də onları qana edir. Bu səbəbdən də məhsulun böyük hissəsi Rusiya, Qazaxstan, Özbəkistan kimi ölkələrin bazarlarına göndərilir. Meyvəni bazarlara çıxarmaq üçün isə heç bir çətinlik yoxdur. Əv, keçən ilin baxımında çox, ixrac çoxdur, keçən ilin baxımında məhsuldarlıq da çoxdu. Bu günün gündən problemlərimizi yüngülləşdirirlər, gündəlik çətinliklərimizi rahatladdırırlar soçuna görmüşlərimiz hər bir çətinliyimizi aradan götürürlər. Məhsulun daha çox artıq getməsinə köməkli göstərir. Məhsulların bir də çox firmələrin çox məsul istehsalverməsinə həvəskər olur bunlardan hansında. İxracatçıların sözlərinə görə bizim məhsullara xarici bazarlarda böyük tələbat var. Bu ilk növbədə Azərbaycan məhsulunun ekoloji cəhətdən təmiz və yüksək keyfiyyətli olması ilə bağlıdır. Bugünküün əsasən xurmadır. Bildiyiniz kimi bizdə ölkədə vurma daha çoxdur və Rusiyanın tələbatına uyğun olaraq göndərilir. Düzdür, digər meyvələr olur, alma da olur, nə bilim, nar da olur. Keyfiyyətinə görə Azərbaycan artıq bir brenddir, markadır Azərbaycan. Bütün dünya tanır, düzdür indi biz burdan tək Rusiyaya ixrac edirik, amma digər maşınla digər ölkələrə də gedir, təbii ki, Ərəb Əmirliklərinə qədər Azərbaycan meyvə tərəvəci ixrac olunur. Qeyd edirik ki, cari ilin oktyabr ayında qeyri neft sektoru üzrə ixracda xurma birinci sıradadır. Belə ki, ötən ay xarici bazarlara 19.7 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində xurma ixrac edilib. Şimal ərazi baş gömrük idarəsinin Yalama gömrük postunun rəisi Valid Nəsirovun sözlərinə görə, xurma ixracından daha çox gəlir əldə etmək mümkün olardı, lakin mənfur düşmənin xurma sahələrinin daha çox olduğu Tərtər və Bərdə rayonlarını atəşə tutması yığım prosesini gecikdilib. Artıq düşmən üzərində qazandığımız qələbədən sonra məhsul ixracında da vəziyyət əvvəlki qaydasına düşməkdədir. Qarabağdakı hadisələrlə əlaqədar ətraf yani, rayonları o mənfur düşmənlərimiz toplay təşinə tutmaqla o fermerlərin e, halal zəhməti ilə yetişdirib başa çatdırdığı meyvə tərəvəzi, e, xüsusilə də xurma məhsullarını bağlarından toplaya bilmirdilər. Bu da təhlükəsizlik tədbirlərinə irəli gələn bir şey idi. İndi şura Rasolat ordumuzun və möhtərəm cənab prezidentimizin səyləri nəticəsində qələbə qazandıq. İnşallah üzümüzə gələn aylarda bu ixracımız yerinə gələcək, yəni daha da artıracağıq. Artıq ixracımız artmağa başlayır. Valid Nəcrovun sözlərinə görə ixrac zamanı hər hansı çətinliyin yaşanmaması üçün mütəmadi olaraq dövlət gömrük komitəsinin rəhbərliyi tərəfindən xarici ölkələrin gömrük xidmətləri ilə danışıqlar aparılır. Hazırda təkçi yalama gömrük postunda gün ərzində 30-a yaxın yük vaqonunda təxminən 150-200 ton meyvə rəsmiləşdirilərək xarici bazarlara yola salınır.